vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz və əlbəttə ki, radio dinləyicilərimiz. Hər birinizi ürəkdən salamlayırıq. TVR klubdayıq yenidən. Həm biz sizin görüşünüzə gəlmişik. Həmçində əlbəttə ki, siz bizi həm belə vaxt ayırıb izləyirsiniz. Həm dinləyənlər var, istirahət edənlər var və radio vasitəsilə bizi dinləyənlər. Hər birinizə gözəl əhval-ruhiyyə, xoş əhval-ruhiyyə və əlbəttə ki, musiqili əhval-ruhiyyə arzusu ilə sizin görüşünüzə gəlmişik. Hər zaman olduğu kimi maraqlı, səmimi söhbətlərimiz olacaq və maraqlı deyəndə əksinə bugün daha da maraqlı bir verilişimiz olacaq. Bir qədər fərqli bir buraxılışımız bugün sizi gözləyir. Odur ki, məsləhət görürəm ki, heç bir yerə bizdən uzaqlaşmayasınız. Həm ekranlarınıza yaxın əyləşəsiniz, həm radionun səsini bir qədər yüksəldin. Çox maraqlı bir qonağımız var. Əslində mən indi başlasam həmin insanın işlərindən sadəcə mahnılarından danışmaq artıq hər kəsə bəlli olacaq. O yüzden de mən məsləhət görürəm və gözəl bir mahnını, gözəl bir musiqini, gözəl melodiyanı dinləyək və həmin melodiyaya, həmin musiqiyə çəkilən klipi izləyək. Artıq hər birinizə bəlli olacaq ki, bugün bizim qonağımız kimdir görəsən?
Ana, mən deyərdim ki, bax, bu musiqiləri, bu melodiyaları insan dinləmək istəyir. Əslində, bugün bizim estradamızda ən populyar, ən sevilən sənətçilərimizin repertuarında olan, ən yadda qalan və bütün ürəklərdə yaşayan mahnıların müəllifi. Sadəcə bir mahnı deyə bilərik ki, artıq 24 ildir səhv etmirəmsə bütün dünyanı gəzib dolaşır, söhbət Bayatılar mahnısından gedir və zövqlə dinlədik, zövqlə izlədik və mən məmnuniyyətlə bugünkü qonağımızı ilk dəfədir Təvərkün verilişində, əslində çox danışmışıq Eldar Masurovdan, bəli, artıq dilim dedi, qonağımızı sevilən bəstəkar, xalq artisti Eldar Masurov, xoş gəlmişsiniz. Salam əleyküm, xanım. Necəsiniz? Belə bir gündə, belə bir gündə, belə bir aparcıyla oturdu. Təşəkkür edirəm. Ancaq yaşımı düşünmüyorlar. Bax, gözəl bir musiqi ilə başladıq. Elə söhbətimiz, musiqi gedərkən də gedirdi, maraqlı söhbətimiz. Mən bilirəm ki, siz də bizə qoşulmaq istəyirsiniz. O yüzden də zəng edə bilərsiniz. Əlbəttə ki, canlı bağlantı yarada bilərsiniz. Eldar müəllimdən suallarınız varsa 430-82-81 nömrəsində sizin zənglərinizi gözləyirik. Bəli, bax, bu gözəl melodiyalar bugün də yaranır. Neçə illər əvvəl də yarandı. Uşaqlıqdan, məsələn, elə sadəcə özümü götürsəm, məhz bu musiqiləri istər yəni bizim estrada sənətçilərimizin yəni ifalarında, istər bu instrumental kompozisiyalar. İlk öncə bu musiqilərə görə sizə təşəkkür etmək istəyirəm. Eldar müəllim, bilirəm ki, bugün də biri-birindən gözəl mahnılar bəstələnir. İlk sualım belə olacaq. Sizcə, sirri nədir musiqinin? Ürəklərdə yaşamasının, illər keçməsinə baxmayaraq sevilməsinin. Söz nətər, deyərdim ki, insan olmalıdır, biraz biz nətər, səmini. Yəni, bu musiqilər əgər, məsələn, mən bunu bəstədirəm, mən kim üçünsə bunu bəstədirəm, düzdür, özümün içərindən gəlir bu musiqilər və mən içərdən gələn bu musiqini mən kiməsə təqdim edilməliyəm, kiməsə həsr edilməliyəm, kiməsə mən bunu yəni göstərməliyəm ki, bu cəmaat qulaşsın və bu şeydən ki, həzz alsın və yaxud sevilsin və yaxud kədərlənsin. Yəni, hər hər bir əhval rüyası var. Əlbəttə. Bunlar hamısı səmimiyyət deyərdim ki, insan səmimi olmalıdır hər bir işində. Bir sözü deyəndə və yaxud bir adamla bir ünsiyyətdə olanda. Nəsələn, əgər sən səmimi döyürsənsə, səmimi, yəni, səmimi neyə deyirlər, ürəkdən gəlirsə bu bəli, şey, bəli. O səmimiyyət varsa, deməli, sən deməli, etdiyin iş də görsən keyfiyyətdə alınır. Bəli. Və ilk növbədə mənə gəl ki, hər bir insan yaradıcılıqda kim nədir, yəni ki, özünü yazır. Yəni, mən məsələn, Eldar Masurov ömrümdə, məsələn, mən əgər rəssamamsa, mən, məsələn, ola bilər ki, rəssam texnikasında Leonardo da Vinci kimi çəkə bilim, yəni ki, burcadan istifadə edə bilim. Amma görsən ki, diqqətlə baxanda, o sənətkarlar məsələn bilirlər, baxanda görürlər ki, bu da Vinci deyil. Yəni, zahirən çəkmişsən, amma ki, daxildə başqa şeydir bu. Yəni, hər bir insan öz yaradıcılığında özünü deyir, özünü göstərir, özünü, öz xarakterini göstərir. Və bugün artıq Eldar Mansurov dəsti xətti seçilir. Yəni, mahnılarınız ayrı-ayrı illərdə bəstələnsə də, bilinir ki, bu Eldar Mansurovun musiqisidir. Məsələn, deyim, Sebab Tofiq Quliyev, Rauf Hacıyev, Cangir Cangirov, deyərdim, Emin Sabitov, Oxtay Kazımov, yəni bunlar. Deyərdim, bizim mahnı janrında deyəndə çox belə böyük-böyük zəhməti olan bir böyük şəxsiyyətlərdir. Hər birinin öz dəsti xətti var. Birini obrusu ilə qarışdırmaq mümkün deyil bunların. Mümkün deyil. Yəni, bunlar necə əvvəldən bir dəsti xətti tutublar, o yolla gediblər və görsən, yaradıcılıqlarının sonunda da elə həmin o yolda təkrarlanır. Yəni ki, özləri musiqini təkrardan bunlar. Yəni, öz dəsti xətti, öz tutduğu yolla gedir. İnsanın bir amalı olar, bir şeyi tutar, axıracan gedər. Yəni, mənim atam həmişə deyərdi ki, mən bir tarı tutmuşam və bir də muğamı. Yəni ki, tarda həm muğam, həm klasik əsərlər çalmaq olar, həm cazda çalır, bugün cazda çalırlar, estrada çalır, cürbəli şeylər edirlər. Amma atam demişdi ki, məsələn, mən bir tarı tutmuşam və tarda muğamı tutmuşam. Bunu tutmuşam, gedirəm axıra qədər. Ya məni qaldırıcı, ya da yerə çırpıcı. Bəli, də, bəli. Bəli, baxanda götürmüşəm, yəni ki, öz yolumu, yəni ki, məndən nə ki, yaxşı alınır. Mən özüm, məsələn, düşündüyümə görə, məndə elə şey var ki, məndə yaxşı alınır, elə şey var ki, alınmır. Mən o yolu tutmuşam, o yoldan gedirəm. Zəngimiz var artıq, Eldar müəllim. Qəbul etmək istəyirəm. Alo. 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 Bəli. Alo, salam. Əleyküm, əsalam, buyurun. Salam, eşidirik sizi, Vamik müəllim.
özel mergi salamıyla. Bir tardan da açtık var. Ne işin salam? Aha. Böyle bir neslin nümayəndəsi. Bəli, bəli. Olay şəcərə ilə böyle bir musiqiçilər neslinin nümayəndəsidir. Və sözsüz ki, o nesildən çıxan belə bir gözəl sənətkar, gözəl mahnı, neyinki mahnı, bütün janrlarda yazan Eldar müəllim, həqiqətən də Eldar tanınmış bir bəstəkardır. Neyə görə? Eldar müəllim birincisi, deməli ki, o sənətkarları görüb. Tofiq Quliyev, Oktay Kazemi, Emin Sabitoğlu, onların davamçısı kimi Eldar müəllim özünə bir yol seçir. Bir estrada üslubunda bu çox çətin məsələdir. İndiki dövrdə estrada üslubunda yazıb cəmaata, yəni ki, xalqa özünü təqdim edilmək, bu çox çətindir. Əlbəttə. Eldar müəllim buna nail olur. Bəli. O mahnıları ilə. O, ne deyirlər, onun bir gözəl əsəri var, Bəhrəmnamə. Bəli, bəli. Mühtəşəm. O, ölkədə böyük bir səs daldı. O, Bəhrəm müəllimə əsasını ona həsr edir. Həqiqətən də layiq idi. Eldar müəllim ona görə muğamı çox yaxşı bilir. Əgər bəstəkar olmaq istəyirsən ki, muğamı öyrənmək lazımdır. Eldar müəllim xoşbaxt adamdır ki, muğam ailəsində böyüyüb. Yəni ki, muğamdan bəhrələnib. Eldar müəllimin bəstəkarlığının ən yüksək cəhəti odur ki, Eldar müəllim muğamı yaxşı bilir. Ona görə Eldar müəllim mahnıları yatımlı, ürəyə yol tapan, nə deyərlər, istəyir musiqi tərəfindən, istəyir söz, o şairlərlə də bir sözləri də yaxşı mahnıları, nə deyərlər, o sözdən çox şey asılıdır. Mahnı, heç vaxtı, mahnı ilə söz bəhdət təşkil, Eldar müəllimin mahnılarında mahnı ilə söz bəhdət təşkil edir. Ona görə ürəyə yatımlıdır. Mən təbrik edirəm. Eldar müəllim, sənə yaradıcı uğurlar arzulayıram və sənin yaradıcılığın mənim üçün böyük bir sevinc, yaradıcılığın, yəni ki, bu yüksək zirvəsi mənim üçün böyük sevinc, nəyə görə ki, sən mənim dostumsan. Sağ ol, çox sağ ol. Çox sağ ol, Vahid müəllim. Biz qardaşıq, deyər ona qalsa, çünki mən iki kəlmə deyim, Vamiq bizim evin adamıdır. Vamiq mənim atamın ən sevimli tələbələrindən biri olub. Yəni ki, bizim evimizə gəlib gedən adamdır. Həm özü yox, onun atası da Allah rəhmət eləsin, qardaşı vasitələrində. Yəni, bunlar hamısı bizim evin adamları olublar. Yəni ki, atamla çox yaxın olublar və işdə belə götürdü ki, indi atalar olmasa da indi biz özümüz davam edirik. Oğullar davam etdirir, əsas da budur. Bəli, yəni ki, Vamiq özü də belə adamdır. Əlbəttə, adlı adamdır. Ondan başqa, mən ən çox xoşladığım insanlarda münasibət səmimiliyidir. Vamiq səmimi adamdır. Vamiq əgər bir şey deyirsə, doğrudan ürəkdən deyir. Mən hər hafta görürüm, çeyirlərdə bu 40 ildən yuxarıdır, mən Vamiqi tanıyıram. Maşallah. Vamiq indiyə qədər boğazdan yuxarı heç nə deməyib. Vamiq nə deyib, boğazdan aşağı ürəkdən gələn sözlər deyib. Siz özünüz də səmimi insansınız ki, bax, ətrafınızda o bir səmimi insanlar var. Cəmaatı aldatmaq olmur. Bəli, əlbəttə. Cəmaatı aldatmaq mümkün deyil. Məsələn, çox adam çıxır televizorda və yaxud radioda, məsələn, görünmür səsi ilə danışır, amma ki, o dinləyici, tamaşaçı ki var, onları səslə, görüntüyünə aldatmaq mümkündür. Yəni ki, insanlar məsələn oturub baxırlarsa belə şey, heç o saat hiss edirlər. Bizdə farş deyirlər musiqanın dilində. Yəni ki, o farş, yəni ki, o bir balaca düz olmayan şeydən az hiss edir ki, boğazdan yuxarıdır və yaxud da ürəkdən deyir bu. Bəli. Yəni ona görə bu səmimilik başqa şeydir. Vamiq, öpürəm sənə, sağ ol. Çox sağ ol. Təşəkkür edirik Vamiq Məmmədəli və bütün izləyicilərimizə, dinləyicilərimizə xatırlatmaq istəyirəm əlaqə nömrəmizə 4382-81 nömrəsinə zəng edə bilərsiniz. Bilmirəm, Eldar müəllim, bax, izləyirsiniz, dinləyirsinizmi bizim verilişimizi? Çox maraqlıdır ki, bax, hansı sənətçi bizim verilişimizdə iştirak edir? İstər-istəməz söhbət fırlanır, gəlir, düşür. Eldar Mansurovdan danışırıq. Bilmirəm, baxmısınız, dinləmişsiniz ki, doğrudan da onların repertuarında hit mahnılar, onlara uğur gətirən mahnılar məhz musiqisi Eldar Mansurova məxsus olan mahnılar olur. Mən ki, mən belə baxanda Sovet dövrünün məhsuluyam. Yəni, mən Sovet ittifaqında dünyaya göz açmışam, təhsil almışam və deməli, bir bazıca əsas məlik bəstəkar kimi də, yəni ki, belə bu işlə məşğul olduğum kimi də hamısı o dövrə gəlib düşüb. Yəni, əsasən mən bu estrada sahəsində, yəni ki, sənətə götürüb gəldiyim, məsələn, gənclərdir. Bugün maşallah hamısı
artistlərə baxıram, xalq artistlərdir, ən aşağısı bunların da əməkdar artistlərdir. Yəni ki, ən azından fəxri, fəxri artistisi yoxdur, hamısı fəxri adına, yəni ki, hamısı da layiqdir buna. Hamısını doğrudan belə baxıram, sevdirəm ki, yəni gör, uşaqlar, mən hərdə baxıram, açığı da, məsələn, Faiq Ağayev necə başlayıb, məsələn, məndə Ağagün Kazımı, Brilliant Tadaşı var. Və bugün baxanda ki, bu adamlar hamısı, necə, məsələn, belə baxanda da, həm fəxriyyatları var, həm bunlar layiqli bir sən tanınırlar. Özür ki, gözəl repertuarlarla seçilirlər. Bəli. Mənim doğrudan bir eyim şişir ki, yəni ki, vaxt, yəni, vaxtı ikən bunlara cavan uşaqlar kimi baxırdım, bu günlə baxıram uşaqlar. Fəxr edirsən, bəlkə ki, siz həm onlarla yəni, da. Uşaqdır, yəni ki, bəli. Mən artıq onlara bir sənətkar kimi baxıram, yəni ki, yəni sənətkar kimi münasibət yetirirəm. Mənim özümün də mən deyərdim ki, sənətə gəlməyim elə-belə deyil. Mən məsələn bu gənclərdən dedim, amma ki, mən özümə borc bilirəm ki, mən özümdən böyükləri də mütləq deməliyəm. Yəni ki, mən gələndə, yəni mən mahnı janrından danışıram. Bir başqa janrda olur, musiqi yazmışam. O suallardan versə sonra danışaram. Bilir, əlbəttə ki, yəni amma, vaxt qalsa danışacaq. Mahnı janrında mən sənətə gələndə deyərdim ki, böyük sənətkarlar vardı, yəni ki, Flora Kərimova idi, Mirzə Babayev idi, məsələn, Oqtay Ağayev idi, sonra Yalçın Rızazadə, Endirə Rəhimova, Akif İslamzadə, Şena Hadıyev idi, yəni ki, mən bu adamlarla, bütün mən mahnılarımı oxuyublar. Mənə qalqanət veriblər bu adamlar. Məni bu ilə bax çıxardıblar üzə bunlar. Mən, məsələn, mənə elə gəlir ki, bəlkə də o adamlar mənim mahnılarımı, mənim musiqilərimi oxumasaydılar, bəlkə də mən bugünləri, bugünkü səviyyədə Eldar Mansurov olmazdım. Çünki mən onlara baxmışam. Yəni ki, onların hər biri məktəbdir. Ayrı-ayrıldı, hamısı məktəbdir. Məsələn, Hüseyin Ağa Hadıyevın repertuarında baxıb sizin mahnınız var. Gülağa Məmmədov, Hüseyin Ağa Hadıyev. Yəni ki, bu adamlardan mən doğrudan həm bir bəstəkar müğənni kimi işləmişəm, həm onların dost olmuşam. Mən məsələn, yadıma gəlir ki, Allah rəhmət eləsin hər ikisinə. Gülağa müəllim gələdi gedəndə. Məndən yaşda böyüdü o, mənim atamla dostluq edirdi, amma ki, mənimlə yaradıcı dostluq edirdi. Biliyorsan, mənə tez-tez çağırdı, da gəl ki, gəl oturan məşq edək, gəl təzə mahnıda bir şeylə. Oturdu bana belə ki, gəlir günlərdə oturdu məşq edək, ya da görsəm, məsələn, çox məclislərdə olurdu o ilə və yaxud Hüseyin Ağa Hadiyevlə. Hüseyin Ağa Hadiyev üstə tərdi, belə çox interesli bir adamdı o. Məsələn, biliyorsan, zəng edir ki, Eldar sabah televizora çıxacaq, mənə bir mahnı lazımdır. Bir mahnım var, dram var. Dava gözlə gəlirəm, yarım saatı görürüm, gəlirdi bizə, aha, göstərdim piyanonun mahnını buna. Deyir, dava bunu təzə, bugün aranjirov görə, axşam gəlirəm studiyaya yazmağa. Aha. Tez dururdum, gedirdim, yazırdı, verirdim, aranjirov gedirdim. O mahnılardan hansıydı, bax, məsələn? O baxdı, baxçıdan gələn səs yazmışdı bu oyunla. Bax, bəli, çox gözəl bir səs mahnı. Bunu da bilmirəm. Bunu da bilmirəm, ən sevdiyim mahnılardır. Bir, bu mahnı bugün də ifa olunur. Bu mahnını, yəni, mahnını gənc ifaçılar da ifa edirlər. O mahnını, çox adam oxuyub, yəni ki, o mahnının öz tarixçəsi var, deyərdim sizə. O mahnını o vaxtı mən yazdım Akif İslamzadə üçün. Aha. Akif, məxsusən o vaxtı Akif İslamzadə üçün yazılan bir mahnı idi. Belə oldu ki, Akif İslamzadənin səsi tutuldu və mahnı qaldı belə. Və bu mahnını mən deyim ki, Akif üçün nəzərdə tutmuşdum, amma 10 adam oxudu bu mahnını, müxtəlif heyətlərdən 10 adam oxudu. Çox adam oxuyub bu mahnı. Cəfər Beybutov da oxuyub, Hüseyin Ağa da oxuyub, Əli Məliyev da oxuyub, Səməd Səmədov da oxuyub, İlqar Muradov da oxuyub. Kimlər də oxumayıblar o mahnını. Hər əsrin öz ləzzəti var. Əlbəttə. Amma açıqı mən o mahnını məhz Akif üçün yazdığımda onu da görürdüm. Akifdən sonra isə mən daha çox, yəni ki, illər keçdikcə mənə daha çox yaxın oldu Hüseyin Ağanın ifası. Çünki, İlk ifaçı idi mi, yoxsa nədəndir? Yəni? Yox, ilk ifaçı deyil, nəyə görə deyim sizə, Hüseyin Ağa da səmimi adamıdır, səmimi ifaçı idi. Bilirsiniz, o gəlir, fars keçmir sənətdə, danışıqda, söhbətdə, münasibətdə, oxumaqda, oynamaqda, hamısı bizə yalanla doğru olsa da ayrılır. Səmimi oxuyursansə, ürəkdən oxuyursansə o şey yaşayır. Əlbəttə. Mən deyərim ki, mənim bugün ən çox belə baxanda illər keçib, nə qədər keçib, 30-40 il keçib üstündən mahnıların. Belə baxanda uzun ömürlü mahnılardan bir də deyərdim, həm bu, onu da bilmirəm mahnısıdır ki, onu məsələn Hüseyin Ağa oxuyub. Bugün də deyərdim ki, Hüseyin Ağadan sonra, yəni ki, canlı məsələn ifaçı ola, İlqar Muradov. İlqar Muradov, bəli. Əlim Rəliyev də oxuyub, çox qəşəng oxuyub, açıqdır. Mən müxtəlif ifaçılarda hər əsində bir şey tapıram da, yəni ki, ona uyğun olsun mahnı. Yəni ki, hələ belə mahnını kim oldu vermirəm.
Yani, yani siz bəstələyəndə həmin ifaçını sanki gözünüzün önündə belədik canlandırırsınız. Həm ifaçını görürəm. Həm də ki, mənim özümə maraqlıdır ki, məsələn, görəm, bəs bu müğənniyə versəm, bu necə oxuyar? Və ona şərait yaradıram ki, özü istədiyi kimi oxusun. Düzdür, ramxadan qırağa çıxmama şərti ilə. Yəni, öz daxili aləmini mahında çıxarsın, bir uzayırsın. Bəli, bizim maraqlı söhbətimiz davam edəcək, əlbəttə ki. Və İldar Mansurovun mahnılarından danışıq. Mən mahnıya keçmək istedim, ama zəngimiz var. Biraz da Benedikt de gözləsinlər dinləyicilərimi. Çünki bilirəm ki, İldar Mansurovun mahnılarını hər kəs dinləmək istəyir zövqlə. Alo. Alo. Bəli. Salam, xoş gəldiniz. Hər vaxtınız xeyirli olsun. Ağadadaş müəllimdir. Buyurun. Sənin səsini eşidir. Sənin üzvü görəyim, mənim qardaşım. Necəsiniz? Nə var, nə yox? Sağ olun. Siz necəsiniz, ağadaş müəllim? Valla mən Eldarı harada görsəm, şəkilini də görəndə sevinirəm. Nəyin ki özünü? Eldar, salamlayıram, öpürəm, bağıma basıram. Sən şəhəs bir sənincə darıxmışam, ay ağadadaş. Həmişə elə axıcı olub ki, belə heç təftini çəkmədən mahnılar oxumuşam, silsilə mahnılarını oxumuşam. Və o günləri bir verilişdə də dedim ki, mənim milli pasportum yarı məndə, yarı səndədir. Ay da, nə gözəl. İlk o mahnı ilə başlamışıq 95-ci ildə. Mən Eldar qardaşımıza uzun ömür, can sağlığı arz edirəm. Amma nə səhv olmaqda mənə mahnıza nəsə verməyib. Elə mən soruşacaqdım ki, bəs niyə son zamanlar ağadaş müəllim ifa etmir Eldar Mansurovun mahnılar, yeni mahnılardan? Yo, onu biz ağadadaş da müzakirə edib sonra sizə cavab verərik. Mən tapıb onları yazmamışam. Aha. İnşallah bu İnşallah. Bir ay və müqəddəs ayda indi boşluqdu. İnşallah Eldara da söz verirəm ki, mahnılardan onunla bərabər stüdyoda bir hissəsini yazdıracaq. İnşallah, gözləyirik. Hər halda bax, ağadaş müəllim də söz verdi, Eldar müəllim dedi ki, müzakirə edib sonra cavab verəcək. Ağadadaş mənim deyəndə ürəyim canımdır. Mənim də orada ağadadaşla o qədər mahnılarımız olub. Deyəndə, özü də çox maraqlı bir şeydir. Nə mahnı oxuyub, o popülər olub. Bəli. Özü də ağadadaş digər bütün müğənnilərin hamısına fərdi olaraq bu mahnılarımı oxuyur. Bir var ki, oxuyur, zaps edir, qoyur kənara. Bir də var ki, oxuyur və yenə də oxuyur. Bəli. Ağadadaş məhzba belə bir müğənnidir. Və bizim verişimizə də qonaq olarkən bax, bu mahnı səslənmişdi, bu klip olmuşdu və mənə elə gəlir ki, indi izləyicilərimiz də, dinləyicilərimiz də səbirsizlə gözləyirlər ki, bax, o musiqi səslənsin, yarı səndə, yarı məndə. Sevə-sevə dinləyək, izləyək və ardınca söhbətimiz davam edəcək, bizimlə qalın. Sevgi adlı bir ağacı, budak menden narısan da. Çiçek bitir gül üzümde, min men ama her sözünde bir bulutu gözünde yağış mende. Dolu sende, yağış mende, dolu sende. Qaça qaçda, qaça qaçda, qova qovda. Ömrümüz bir şirin sevda. Bətəy məndə, bətəy məndə, balı səndə. Çiçək bitir gül üzündə.
Yağış məndə, dolu səndə Yağış məndə, dolu səndə Yağış məndə, dolu səndə Yağış məndə, dolu səndə Yar məndə, yar səndə Yar səndə, yar məndə Yenidən qayıtmışıq studiyamıza və maraqlı söhbətimiz davam etməkdir. Olur bizim, bax, bu dəqiqədən bizi izləyib dinləyənlər var, yeni qoşulanlar var. Hər birinizə salamlayırıq və qonağımız gözəl insan, gözəl musiqiçi, gözəl bəstəkar Dar Mansurovdur və əlbəttə ki, gözəl musiqiləri dinləyirik. Mən bir dənə balaca istəyirdim, bir daxil edeyim sözümüzə. Buyurun. İndi baxdım, yenə də getdi, deməli, həm də zastavka. Bəli, bizim verilişimizin. Bu, açığı, o vaxt verilişin rejissörü Salam Məhəmməd Əliyev o vaxtı mənə müraciət elədi. Qaqras hələ o vaxt mən bu Bəhramnamə işləmişdim. Yəni gəldi ki, deməli, Salam qayıtdı ki, biz mənə bir dənə o üslubda bir dənə belə bir musiqi parçası yaza bilərsən. Mən eləyərəm dedim. Yəni ki, həmin o üslubda, yəni ki, bu yeni bu veriliş üçün. Bəli. Deməli, bu üçün. Mən dedim ki, bəlkə belə bir verilişi biraz başqa üslubda bir musiqidə. Yəni, yox, dedi, yox, mən məxsusən o üslubda, bəhramnamədə olan üslubda kimi belə bir şeyimi istəyirəm. Və çox da dişərli oldu musiqi. Yox, baxıram. Mən indi görürəm ki, mən siz deyirsiniz ki, təzə gəlmişəm sizin verilişinizə. Mən deyərəm ki, belə bir şey ki, verilişimiz açılan günlərə mənə sizin qonağımızı mənə. Əlbəttə, elə ilk qonağımız, elə siz olmuşsunuz. Bəli, və doğrudan da əslində söhbətlərimizdə, musiqilərdə mahnı janrından danışan ki, bayaq Vamiq müəllim çox gözəl bir söz söylədi. Bizim böyük bəstəkarlarımızın adlarını söylədi. Emin Sabitoğlu, Oktay Kazemi, Tofiq Quliyev, Rauf Hacıyev və bugün Eldar Mansurov. Yəni, bu cür bəstəkarlardan sonra, bax, bugün adı çəkilən bəstəkarlardan biri də məsələ Eldar Mansurovdur və sizin fikrinizi bilmək istəyirdik ki, bax, bugün Azərbaycan musiqi sənətinin bugünkü durumu, gənc ifaçılar barədə nə müşahidə etmişsiniz? Həm ifaçı, həm bəstəkar barədə deyərdim ki, yəni ki, musiqi heç var yerində dayanmır. Yəni, düzdür, məsələn, müəyyən bir vaxtda, görsən ki, məsələn, bir balaca tanınmış və yaxud sözünü deyən bəstəkarlar, bir balaca yaşlı nəsil bəstəkarlar gənclər qəbul eləmirlər, məsələn, və yaxud bir balaca onlara bir başqa cürə, məsələn, münasibət bəsləyirlər. Yəni ki, bunlar istəyən kimi deyən musiqi yazılmır. Mən özüm də elə olmuşam vaxtı ikən, mən özüm də elə düşünmüşəm, mən özüm də, məsələn, görsən ki, cavan kimsə nəsə bir fason eləyir, mənim acığıma gəlib ki, bu niyə görə bunu belə eləyir, bunu belə eləyərdilər. Amma görəm ki, zaman öz bildiyini göstərir. Yəni ki, hər zaman hərə bilsən bir cürə gedir inkişaf. Bizim vaxtımızda bir cür idi. Məsələn, bugünkü cavanların vaxtında başqa cürədir bu inkişaf. Yəni, bunlara
yox deməklə yox, bunlara kömək eləməklə lazımdır gənclərə. Hı-hı. Yəni ki, onlara yol açmaq lazımdır. Əgər, məsələn, gənclərin də arasında müxtəlif adamlar var. Məsələn, elələri var ki, həm ifaçılar, həm bəstəkarlardan danışıram mən. Elələri var ki, məsələn, oturub baxırlar, məsələn, ancaq öz yaracı, öz, nəsə özü tapır bir şeyi. Başlayır elə, Rusların sözü var, deyir, svayom sakuvarici, yəni ki, öz, deməli, qabında elə bu adam pişir. Yəni, qırağa çıxmaq istəmir. Amma ki, adam var, görsən, baxır, aha, məndən əvvəlkilər nə eləyiblər? Məsələn, deyərdim ki, məsələn, yaracılığı, Tofiq Quliyev, məsələn, özünün öz harmonik üslubu vardır, məsələn, mahnı janrında. Düzdür, melodiya, melodiya da hər adama verilmir. Görün, nə qədər bəstəkar var. Amma ki, üzdə qalan, üzə çıxan, tanınan bəstəkarlar təklifdirlər. Əlbəttə. Yəni, nəyə görə onlar təklifdirlər? Ona görə ki, bu adamların melodiyaları yaşayır. Melodiyadan başqa, yəni bəstəkarın professionalizmini götürən onun harmoniyasıdır. Hər adamda o harmonik dildən istifadə eləmək, məsələn, olmur. Tofiq Quliyevdə, məsələn, məsələn, deyir, 6-cı pərdə, məsələn, əsas tutur. Məsələn, Rauf Hacıyevdə dvaynay dominanta deyirlər. Yəni, bunların Azərbaycan mahnı janrına gətirdiyi harmonik yeniliklərdirlər. Yəni, cavanlar, bəzilər, görsən, baxır bu şeylərdən ibret alır və öz dəst xəttini tapır və məhər ya ki, o adamlar gec tez, o adamlar gəlib çıxacaqlar, olacaqlar tanımış bəstəkar vaxtı ikən. Elə var ki, elə bugündə bir daha mahnı görsən, Sluşarın tutur, nəsə bu mahnı və elə bilir ki, bu elə həmişə popüler olacaq. Və həmişə eyni stildə. Eyni stildə eləyir, görsən ki, məsələn, cəmaatı da görür və o ilə də bitir gedir. Və o yüzden de deyirlər ki, mahnılar niyə bir-birini oxşayır? Bəli, bilirsiniz nə tərdir. Ondan başqa mən deyərdim ki, məsələn, bu televiziyalarda, radiolarda hər cür mahnılar səslənməlidir. Yəni ki, bugün ancaq bu mahnı tutubsa, bəstəkar, yəni ki, populyardırsa təkcə bu mahnı yox. Əlbəttə. Yəni, bir bağca populyar olmayan bu ki, peşəkar əlindən çıxan mahnılar da səslənməlidir. Yəni ki, bu cəmaatın, təkcə radio yox, televiziya yox, radioda da olmalıdır. Hı-hı. Yəni ki, müqayisə olmalıdır. Öyrənməkdən ötürü müqayisə olmalıdır. Ki, ayırmaq üçün. Bəli, biz cəmat və sahibi qulaşmalıdır buna. Bəli, çox düzgün vurğulayırsınız. Mahnılardan danışarkən biz, mən verişimizin əvvəlində bir mahnını da qeyd etdim ki, 89-cu ildən bax, bu mahnı ilk dəfə ifa olunub və bugünə qədər də bu mahnı, mən radioda, bax, efirdə də olanda, İstər-istəməz, bax, bu mahnıya qayıdırsan. Yəni, Bildar Mansurovun bəstələri içərisində, bax, bu Bayatılar mahnısı və təkcə bizim ifaçıların ifasında deyil. Dünyanın, belə deyək ki, dünyanı gəzir bu mahnı. Ən son hitlər bugün əcnəbi müğənnilərin repertuarında, Türkiyə, Rusiya, Yunan, belə deyək, ifaçılarının ifasında. Əcnəbi bugün müasir əcnəbi estrada musiqisi məhz Azərbaycan bəstəkarının musiqisinə müraciət edirlər. Bu da ki, əlbəttə ki, sizin üçün bir ən böyük uğurdur. Mənim üçün çox da xoşbaxtam ki, musiqi bir növ ayaq tutub gedib. Bəli, gəzir dünyanı. Doğrudan böyük bir şərəfdir mənim üçün. Yəni, Allahın işidir. Mənim üçün deyəndə biz nə tər oldu bu? Deyirəm, valla Allah Taala mənə verdiyi bir paydır. Yəni, mənə bir hədiyəsidir. Biz həmin, bax, hal-hazırda həmin o ifalardan, qısa variantlardan ibarət bir, belə deyək... Papuri. Bəli, papuri şəklində bir sücretdə həmin ifalardan hissələri dinləyək. Daha sonra söhbətimizi davam etdirəcək. Bayatılar.
Müəllimə, bu ifaları dinləyəndə mən bir Azərbaycanlı kimi fəxr edirəm ki, bu musiqinin bəstəkarı məhz Azərbaycanlı bəstəkardır, Eldar Mansurovdur və zövqlə əslində dinləyirik bütün ifaları, amma sizin üçün siz hansı duyğuları keçirirsiniz bax, mən, bu ifaları dinləyəndə? Mən valla bəstəkarı olduğuma görə bu musiqini mən açıq edim sizə bütün variantların hamısından xoşum gəlir. Aha. Amma ki, açıq edim sizə nə qədər xoşum gəlsə də həmişə deyirlər ki, ilk evladı daha çox sevərlər. Yəni ki, ilk evlad, yəni ki, mahnının birinci ifaçısıdır. Bəli. Mahnının birinci ifaçısı olub bizdə Brilliant Xanım'da daşıma və bugünə qədər də ifa edir. Düzdür, bir bacı bugünlərdə biraz fərqli oxuyur, yəni bugünkü aranjımanda, müasir yəni ki, üslubda. Amma nə fasonsa oxuyub o birinci variantı və çox sadə bir çəkilişidir o vaxt o. Hı-hı. Yəni o, məhərə gəlir ki, Azərbaycanda adam yoxdur ki, yəni yadında qalmasın həmin o ağacların arasında, o parmağın qarşısında yəni, oxuyub və brilliantın yəni, həmin o görüntüsü məhərə gəlir ki, o uzun... İllər əlində, neçə nəsillərin zövqünü oxşayacaq. Mən rəqəki yadigarı olacaq onunla bu ifası. Mən belə düşünürəm. Əlbəttə, mən əlbəttə sizinlə razıyam və bu mahnının... İstər, bax, qeyd etdiyimiz kimi, türk ifaçıları da ifadə edir. Bugün əcnəbi estrada, yəni müasir gənclər üçün, məsələn, Sterilov mahnısını qeyd edir. Əsənəm ona keçir qarbi, yəni ki... Yəni ki, bunun diskoteka, DJ versiyaları var bu mahnının. Yəni, müxtəlif cür eləyiblər bula. Yəni, bir sürət ayırdıq, mahnı bir növ. Məsələn, mən deyərdim, mən yazmışam bugünlə, artıq müəyyən bir yaşa gəlib çatmışam mən və bu yaşda deyərdim ki, mənim xoşum gəlir, məsələn, bunun klasik versiyası. Amma ki, İndi gör, dünyanın nə yaradır ki, məsələn, cavanlar özünküləşdiriblər, orta yaşlı özünküləşdirir, yaşlı nəsil özü hərə özü üçün, yəni ki, bir versiyanı daha xoş tapıb özü üçün. Bəli. Yəni, mahnı bütün versiyalarda, bütün, deməli, hər yaş tapıcısı olan, deməli, dinləyicilər üçün, tamaşaçılar üçün hər öz payını götürüb. Bəli. Bizim Alazdə zəngimiz var, bax, bax, az öncə siz söylədiniz ki, siz daha çox bu mahnının ilk ifaçısını, yəni ki, ifasında daha çox dinləyirsiniz, daha çox bəyənirsiniz. Görək, indi zəngimiz var. Telefon xəttində kimdir görəsən? Allo. Alo. Salamlayırıq sizi. Mən sizi də salamlayıram. Eldar Mansurova. Brilliant xanımdır. Hər vaxtınız xeyirli olsun. Necəsiz, Brilliant xanım? Çox sağ olun. Siz necəsiz? Yaxşı olasınız. Bayaqdan sizdən danışırdıq. Və inanıram ki, sizə də əlbəttə ki, zövqdür ki, bax, bu sözləri eşitmək ki, bu mahnının müəllifi sizin ifanızı daha çox bəyənir. Eldar Mansurovdan bunu eşitmək mənim üçün çox böyük şərəfdir. Bəli. Çox böyük şərəfdir. Siz deyirsiniz ki, siz məndən danışırsınız. Mən də Eldar Mansurovdan danışmaq istəyirəm. Sağ olun, çox tərifləri. Adımlarımdan. İlk dəfə mən, yəni... Bu insanlar Eldar Mansurov, Cavanşir Quliyev, Faiq Sücəddinov, Rafiq Babayev mənim yəni yeni yetmə vaxtlarımdan əlimdən tutan insanlar olub. Halbuki artıq Eldar Mansurov tanınmış idi, onun adı var idi və buna baxmayaraq mən ilk dəfə mən bayatılarını yox, Eldar Mansurovun institutun birinci kursunda mən onun Sevinç nəğməsi mahnısını oxumuşam. Ondan sonra onu Dəniz Qıranda çəkmişlər, yəqin sizdə çəkilişləri var. Onu yadınıza salmaq istəyirəm. Dağılsın, hardasa kədər buludu, sevincə açılsın bağlı qapılar. Belə bir gözəl mahnı var idi. Ondan sonra Köç mənim qəlbimə oxudum. Ondan sonra göylərdə parlayan buzlar var. Gedək bu dünyadan. Ötər qatarlar. Hayıflar olsun. Aha, gözəl bir mahnıdır. Onun bir çox şləgir mahnılarını, sevilən mahnılarını ifaçısı olmuşam. Özdəki Eldar Mansurov mənim üçün bir dənə də şərəfdir ki, belə musiqinin təmənnasız vaxtında o mənə mahnılarını verib. Haçan ki, bəstəkarın seçmək imkanı var idi. Yəni, bəstəkar təmin olunurdu dövlət tərəfindən, amma onun yəni, özü istədiyi, ürək istədiyi müəllini seçə bilirdi. Bəli, bəli. Yəni, fikrimi izah edə bilirəm, yəni, dövr başqa dövr idi. Yəni, bəli. Qanun qaydalar başqa idi. Və o vaxtları Eldar məni seçirdi. Mənim üçün çox böyük fərəhdir. Amma bayatılarını oxuyandan sonra onun, ümumiyyətlə, onun bütün mahnıları, mən hansı mahnını ifa etmişəm, sən hamısının öz dinləyicisi var. Bütün mahnıları sevən insanlar var ki, məndən soruşlar, filan mahnı deyirəm Eldarındır. Bəs filan mahnı o da Eldarındır.
Eldarın dedi. Şu zamanı ben çok alakalı ki bu kadar Eldarın yani demek olar ki bu kadar sevilen manlar hamısı Eldarın. On ümumiyyətlə bizim bəstəkarımızdır, mənim bəstəkarımdır ilk öncə. Gözəl. Eldar, mən ötürəm, barıma basıram, mən uğurlar arzu edirəm. Gözəl mahnılar gözləyirik. Sadəcə mən deyil. Yəni, bütün tamaşaçılar Eldarı sevən, Eldar Mansurovun bəstələrinə aşiq olan insanlar, tamaşaçılar onun mahnılarını səbirsizliklə gözləyirlər. Çünki onun mahnılarında bir işıq var, onun mahnılarında bir başqa enerji. Onun başka mahnılarında bir başka hisler var. Muhabbet onun mahnılarında hiss olunur. Yani onu artık dinleyende sen o muhabbeti sadece sözlerde değil, kalbinde hissedersen, ruhunda hissedersen. Çok teşekkür ederim. Çok sağ olun. Brilliant Hanım arz edeyim. Her zaman bak bu mahnını sizin ifanızda işidir. Çok teşekkür ederim. Amin, çok sağ olun. Bəli, güzel sözler ama bilirəm ki sizin de cevabınız olacak Brilliant Hanım bu sözlerine ama mahnı gelsin hemen mahnını dinleyek. O ifadan danıştık, o musiqidən danıştık. İlk ifası. Mahnını ver sonra ben danışırım. Bəli. İlk önce bu mahnını dinleyek. Daha sonra devam edeceğim. Thank you.
Bəli, doğrudan da bugün inanıram ki, izləyicilərimiz də, dinləyicilərimiz də böyük zövq alır. Həm ifalardan əlbəttə Eldar Mansurovun, həm maraqlı bəstəkarın mahnıları barədə öz fikirlərini eşitmək əlbəttə ki, insana daha maraqlı olur. Və də, eləcə də əminəm ki, həm izləyicilərimizə, həm dinləyicilərimizə. Və mən bir sualım da var, Eldar müəllim. Ümumiyyətlə, kimlərlə işləmək istərdiniz? Mən açığı yaradıcılığa başlayan gündən, yəni ki, hamısı mənim ifaçılarım, kimlərlə işləmişəm, əsasən olub, hamısı tanınmış məşhur müğənnilər olublar, yəni ki, bayağı adlarını çəkdim. Məsələn, həmişə arzusunda olmuşam, işləyim Rəşid Beybutovla, Zeynəb Xanlarova ilə, Müslüm Maqamayev ilə. Hər bir, məsələn, Şokət xanım Ələkbərova ilə, yəni ki, Rubaba Muradova ilə, hərəsi ilə, deyim ki, hərəsi bir cür, yəni ki, hamısının münasibətim vardı, amma ki, hərəsi ilə müəyyən səbəblərə görə, yəni, alınmadı bu şeylər. Amma bərə baxanda, yəni, o dövrün, məsələn, də deyən ki, ifaçılar, deyən İlhamə xanım Quliyevadır, Nisa Qasımovadır, yəni, bunlarla da işləmişəm, onun çox gözəl mahnılar da alınıb. Yəni, bu adamlar, deyəm də hamısı, məsələn, mənim yaradıcılığıma hərəsinin bir neysə vardı, yəni bir damla, hərə bir mənim yaradıcılığıma. İz qoydular. Həm sizi əlbəttə ki, o vaxt üçün uğur gətirib və həmçində ifaçıya həmin mahnılar. Ondan başqa, yəni, bu cavanlarla da çox işləyirəm, məsələn, yəni ki, bayaqla söz düşdü, Brilliant xanına onu demək istəyərdim ki, Brilliant o vaxt, məsələn, də 82-ci ildən və 90-cı ilə qədər mənim ən çox, məsələn, çox adamla işləmişəm, amma ki, ən çox mənim mahnı yazdığım ifaçı olub Brilliant xanım. Yəni ki, mənim özümdən asılı olmayaraq, mənim elə bil ki, onun səsinə bir belə vurulmuşam. Yəni ki, onun səsi elə bil ki, mənim deyərdim ki, ürəyimin bir parçasıydı. Onu elə mən onun üçün yazırdım o mahnıları. Mənim özümdən asılı olmayaraq. Asılı olmayaraq. Hərdən tərtdə məsələn düşünürdüm ki, bir başqa bir ifaçı içində oturum yazım. Yazıram, görəməsən, Brilliantın üslubunu alınırım. Daha ifaçıya götürüb gəlim, gəlim, Brilliantı verdim ki, Brilliant oxusayan içindir bu. Və ifaçılardan danışarkən bir məqamda qeyd etmək istəyirəm ki, yəni bugün müasir estradamızın bir çox ifaçılarından işləyirsiniz. İlqar Muradova da söylədiniz və bizim estrada aləmində daha bir gözəl sənətçimiz var idi. Allah rəhmət eləsin, Rüfət Mehdiyev. Allah rəhmət eləsin. Bəli, əslində doğrudan da onun da çox maraqlı səsdən biri var idi. Çox, bu yaxınlarda elə ayın 7-sində doğum günü idi. Allah rəhmət eləsin, Allah ruhunu şad eləsin. Çox gözəl ifaçı, çox gözəl sənətçi idi. Bu insan kimi çox gözəl oğlandı, çox səmimi oğlandı. Çox sadə insan. Bəli, yəni ki, bir də görsən, əvvəla yaradıcılıqda ilə necə otururdu, oturulmasan, mahnılar verirdi. Sən gedin, Rüfət Gəlginə studiya. Gəlir, dəri yerində öyrərdi mahnını. Mən doğrudan baxdım, götürüb ki, mənim ifaçılarım hamısı o qədər peşəkardılar ki, mən bunlarla heç məşq eləmirdim mən mahnını. Mən çağırdım, studiya gəldi, oxuyurdular, öyrərdilər və o studiyada yazırdılar, o saat yazırdılar mahnını. Rüfət deyilənci idi. Rüfətlə də məsələn, gəl studiya yaza. Dəfələrlə, məsələn, neçə mahnılar olub. Məsələn, amma bərə baxanda son rəhmətə gedəndə mənim bir mahnım, nəsə gördüm mən internetdə, hatta çox gördüm ki, əsasən bu mahnının həm sözlərinə, həm musiqisinə görə görüm ki, ən çox layiq olunmuş bir mahnıdır bu. Bütün cəmaat hamısı bu mahnı, yəni ki, Rüfətin tarihi kimi qəbul elədi. Mahnı Həyatı Sevirəm adlanır, yəni ki, mən açıq demərəm ki, mən Rüfətə həsr eləmişəm ona, amma ki, adı bir mahnı kimi yazmışam. Amma ki, görün, bu adı bir mahnı gəldi olduğum bir taliyyidir. Yəni, belə baxandı, mən bugün özüm də çox böyük təəssüflə o mahnı dinləyirəm. Qabağım, məsələn, xoşum gəldi o mahnıda. Bugün də xoşum gəldi, amma ki, bugünləri xoşum gəlməkdən başqa mən o təəssüflə dinləyirəm. İnsan, bəli, istər-istəməz kədərlənirsən, kövrəlirsən ki, aramızda yoxdur, yaxın dost aramızda yoxdur. Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin və həm zarafatçıl insan idi, həm sadə insan idi. Mənim radio efirimdə də qonaq olmuşdu. Bəzən bu müğənnilər olurdu, bir neçə insanlarla gəlirdi, yəni prodüserlərlə biri disklərini daşıdı, amma bu insan özü hər şeyi, həm disklərini verirdi ki, bax bu mahnılarımdır. Sadəliyinə. Çox sadə insan idi, doğrudan da. Əvvəllər yəni dinləmək insan. Sadəcə olaraq bax bu günləri bax bu verişdə Rüfəti yad edirik. Bəli. İnandırıram sizi, sadə olmasaydı.
Hı-hı. Bu adam mehriban olmasıydı, samimi olmasıydı. İnanırım ki hiç o yada düşmeyeceğini bugün. Yani. Görün, onun yada düşmeyinde esas amir onun samimi ve sade olmalıydı. Razı mısınlar? Ve onun mahnısından danıştık ki, Bəhmə musiqisi məhz Eldar Mansurova məxsus həyatı sevirəm. Allah rəhmət eləsin Ürfət Mehdiyevi və ifaçı əlbəttə ki, cismən olmasa da, yəni bizimlə ruhən öz mahnılarında həm müəllif, həm ifaçı yaşayır və əlbəttə ki, Ürfət Mehdiyev də bizim ürəyimizdə yaşayır və yaşayacaq. Dinləyirik Ürfət Mehdiyevi. Çekecek sorgu suala nice yaşadım beni diyecek nice çıkmışsam bu çetin yola bu benim ömrümdür ben yaşayırım ama ne söyleyeyim bilmeyeceğim Tanrı yazısıdır ben hele varam Sevirem, hayatı sevirem Öten günlerimin her saatini Acı hatireye vermeyeceğim Özüm tek yaşadım öz hayatımı Bu benim Yaşadım hayatı Onu ben yaşadım
Bəli, Rüfət Mehdiyevi dinlədik və bir qədər onun həm uşaqlıq, həm gənclik birlikdə şəkillənib qullarını izləyirik. Bəli, insan bəzən, yəni bu da Allah Təala'dan verilən qismətdir ki, istər istəmədən sanki öz həyatını musiqiyə köçürür, sözlərə köçürür və ifaya, birlikdə ifada ifa edir. Rüfət Mehdiyevi də bax, bu cür mahnını ifa etmək nəsib oldu. Yəni, bəlkə də heç bilməzdi ki, bax, bu cür mahnı nə vaxtsa onu yaşadacaq. Mən biləydim ki, açıq deyim sizə ki, Rüfətin verə baxanda həyatına bir həyatını belə bir mahnı ifa edəcək və bu mahnında bu həyatı göstəriləcək, bəlkə də mən belə bir mahnı yazmazdım. Yox, məncə, amma əslində bu mahnı, yəni, bu mahnı ilə elə yaşayacaq illər keçəndən sonra Rüfət Mehdiyev, onun ifası, onun səsi, bir də Allah rəhmət eləsin. Musiqilərdən, musiqidən danışarkən verilişimizi gözəl bir melodiya ilə, gözəl bir kompozisiya ilə biz başladıq. Eldar müəllimin kompozisiyası ilə instrumental musiqiləriniz də çoxdur. Yəni, biz sevə-sevə dinləyirik elə melodiya. Məsələn, olsun, digər musiqilər, elegiya, nokturn var. Bugün gözəl peyzajları izləyərkən həmin musiqi səslənir. Bu da Eldar Mansurovun musiqisidir və həmçində biz danışdıq, bax, Eldar müəllim bayaq özü qeyd etdi ki, bizim verilişimizdə elə bax, həmin o zastavkada musiqisi məhz Eldar Mansurova məxsusdur. Təkcə bizim verilişimizdə deyil, İctimai Televiziyanın bir necə verilişində var musiqisi Eldar Mansurova. Həmişə çox gözəl münasibəti var mən bu İctimai kanalına. Dəstək olursunuz həmçinin də. Həm yadıma gəlir ki, o yeni gün verilişində, yeni gün verilişinin bir yaşı idi. Səhərdə xanıma salamlar deyirəm. Yəni ki, səhər kanalının böyüydü. Yəni, deyərdim ki, həmin o yeni gün verilişinin bir yaşına belə bir mahnı deməli, yazdım, bağışladım onlara və həmin mahnı Aygün oxudu orada. Mənim öz qrupumdan bu mahnı elədi. Ondan başqa deyərdim ki, təkcə bu yeni gün deyir. Yəni ki, hətta carçının yəni ki, zastavkasının musiqisi. Yəni, vaxtı ikən belə şeylər olub dəfələrdə və mən həmişə çalışmışam ki, nəyə gücüm çatır, yəni bu kanalı, istədiyim kanallara, sevdiyim kanallara əlimdən gələn gücüm çatan musiqidir və musiqi ilə kömək edir. Bəli, əslində mən deyərdim ki, bu sizin üçün o qədər də çətin deyil, yəni ki, bir hobi kimi deyil. Yox, hobi deyil, mən yox, mən bir dənə həvəskar deyər, bax, mənim hobi olsun. Yəni, qısa vaxt. Bu mənim sənətimdir və mən açığı sənətdə bizə adam gəri bir baraca hədiyə eləməyi xoşlasın. Bu həm bu mahnı mənim qrupumdur. Bəli, həmin o musiqidir, səslənir. Bəli. Yəni, xoş anlardır bunlar. Bəli, bəli. Tarixə düşən əlbəttə ki, mən açığı çağlıma götürə bilməzdim ki, bayında oturmuşuq, məsələn, bu görüntülər sizdə saxlandı və bu görüntüləri indi göstərə bilirsiniz. Yox, əlbəttə ki, bütün bunlar, bəli, həm ictimai televiziya üçün, həmçinin mənə gəlgə sizin yaradıcınıza da bir kiçik iz qoyurlar bütün bu işlər. Hər bir iş, hər bir hansısa bir ildə, belə deyək də, yadda qalır və bu son belə deyək də indi işlədiyiniz layihələrdən də bir qədər istərdim ki, bu gün də yeni-yeni işləriniz, yeni-yeni layihələriniz belə deyək şığızı görür, mahnılar bilərik ki, bəstələyirsiniz. Mən yenidən toplamışam öz dostlarımı ətrafıma, yəni yeni bir qrup yaratmışam. Adı belədir, yəni ki, Buta qrupu. Və belə bir qrup yaratmışıq və hazırlaşıram açığı bu yaxınlarda bir təxminən bir aya, iki aya bir konsert proqramı təqdim edeyim. Yəni, xoşlamıram açığı çox belə əvvəlcədən danışım necə olacaq, nə olacaq. Amma hər halda bəstəkarın işi əgər musiqi bəstələməkdirsə və ikinci vəzifəsi onun bəstələdiyi musiqiləri ortaya çıxartmaqdır. Əlbəttə. Bir var ki, yazırıq mahnıları, musiqiləri göstərir. Məsələn, müğənniyə verir, müğənni nə vaxt çıxacaq, göstərəcək ayrı. Bir də var ki, mən özüm artıq öz dəstəmi toplamışam. Yəni, mənə gəl ki, indi inşallah bir gün olar, götürüb gələr sizin kanalınıza bura işləyə. İnşallah, kanala, öz dəstəmlə gələm. Və yeni repertuarımı həm konsert, mən sizdə təqdim edərəm. Amma konsertə hazırlaşıram. Konsertə həm instrumental, həm də mahnılar olacaq, həm də instrumental musiqi olacaq. Əminəm ki, möhtəşəm bir konsert olacaq. Hər halda bu ildir yəsən, yəni bu ildə bu konsert. Mən açıq, o qədər tezdən istəmirəm indidən deyim çox şeyi.
Vaxtı gələndə hamı biləcək. İnşallah. Mahnılar bax bu de, yəni bu günlərdə yeni kimlərlə məsələn işləyirsiniz? Yeni mahnılar kim? Sözləri kimlərə belədir? Yox, yəni ki, mahnılar mən həmişə tanınmış müğənnilərdən bir yanaşı həmişə gənclərində işləmişəm. Məsələn, son vaxtlarda mənim əsas işlədiyim müğənnilərdə olub Manana. Yəni ki, bəli. Manana mənim ən deyərdim. Ən belə deyək də mən deyərdim uğurlu layihələrindən biri Manana'nın mən sizinlə olub. Mən gənclərin içində ən çox sevdiyim, ən çox da orada mənə yaxın olan ailəvi dostluğum biz. Yəni ki, Manana dumanlarını işləyir. İlhamə Qasımova. İlhamə Qasımova ilə bəli. Yəni ki, gənc müğənnilər var, Anar Məmmədovdu, yəni Yeni Ulusun qariblərindən. Bəli, yəni ki, belə bir neçə nəfər gənclər var, yəni onlarla işləyir. Siz yazarlar kimlərlə, kimin sözlərinə daha çox üstünlük verirsiniz? O qədər də, mən söz yazarlar deyəndə mənim müəyyən dostlarım var, yəni onlarla işləmişəm. Bu Vahid Əzizdir, İsmail Dadaşovdur, Fənar Rüstəmdir, Baba Vəzirovludur. Yəni bəli. Əsasən mənim yazdığım mahnıların mətni bu adamlara aiddir. Arada başqa deməli, şairlərdən də işləyirəm. İndi bir deməli, yeni bir mətn veriblər mənə. Yəni ki, belə bir Gültəkin Ərən darqısı var, yəni belə bir şairə var, o ilə istəyirəm bir yaracılıq işbirliyi quraq. Bəli, inşallah. Mən əlbəttə ki, bax biz mən az öncə qeyd etdim ki, verilişimizdə məsələn sizin musiqidən, yəni bizim zastavkamızda istifadə olunub, yeni günü qeyd etdik. Digər bax sənətçilərdən danışdı ki, onların yaradıcılığında sizin mahnılarınız var. Uğur gətirib həm onlara, həm əlbəttə sizə də uğur gətirib vaxtıykən. Amma bu gün siz uğur gözləyən belə deyək də insan deyilsiniz. Yəni uğur qazanmış insansınız. Bu gün artıq sizinlə işləyən insanlar arzu edirlər ki, uğur qazansınlar. Çünki mən Eldar Mansurovun mahnısını ifa edirəm və elə sənətçilərdən biri də vaxtıkən ilk addımlarını atırdı Manana və əlbəttə ki bir qədər çətin idi və sizin mahnılarınız istər karnaval mahnısı, istər hal-hazırda səslənən yol mahnısı. Deməli, bu gənc ifaçılara həmişə başlamaq çətin olur. Yəni ona görə yox ki, bunlar sıxırlar, bunlar boğurlar, qoymurlar çıxır, ona görə yox. Gənc ifaçı çıxanda bir çətin olur. Amma inanın mənə ki, gənc ifaçı istedadlı oldu, onu nə sıxmağına bağlamaq mümkündür. Özü açır bütün o düğünləri, özü özünə yol açır. Yəni istedad özü çıxır üzə. Böyle. Manananın ifasıdır, yol mahnısı. Yol mahnısı. Etmişəm, amma bir də xatırlatmaq istəyirəm ki, saatlarla dinləmək olar Eldar müəllim. Sizin musiqilərinizi. Saatlarla dinləmək üçün da verişin vaxtını artırır. Bəli. Amma çox təəssüflər olsun ki, artıq bizim verişimizə ayrılan efir vaxtı sona çatmaq üzrədir. Amma mənə gəlir ki, həm izləyicilərimiz, həm dinləyicilərimiz işi mən qarışı əlbəttə ki, çox böyük zövq aldıq. Həm söhbətinizdən, həm xoş xatirələr yada düşdü, həm əlbəttə ki, sizinlə həm söhbət oldu. Bu da çox belə deyək ki, bizim üçün çox xoş oldu əlbəttə ki. İnanıram sizin üçün də, Eldar müəllim. Və arzularınız izləyicilərimizə, dinləyicilərimizə, sizinlə belə deyək də işləyənlərə, gənclərə məsləhətləriniz, ürəyinizdən olan sözlər. Can sağlığı arzu edirəm özdə ki, hamısına can sağlığından başqa xoş günlər arzulayıram. Amin. Valla bizim cəmaata kədəri günlər yaraşmır. Bizim cəmaata həmişə geri elə, məsələn, musiqiçiləri tuturam, sənət adamlarını tuturam fikrində ki, həmişə bunların borcu odur ki, bizim cəmaatımıza, bizim xalqımıza xoş mənim musiqilər, xoş məsələn belə baxanda mahnılar, bunları bir növ hədiyə eləsin ki, məsələn, hər bir adam, kim ki evdə oturur, kim işdə olur, kim yolda, qəşəng bir məsələn bir musiqi eşidəndə görsən ki, onun əhval ruhiyyəsində təsir eləyir. Əlbəttə. Mən ona görə hamıya, həm bizlərə, sənət adamlarına
hoş musikler bestelemeye ve cemaatimizi de hoş musikler dinlemeye arzu ediyorum. Ben sadece koşturam bak bu güzel arzulara ve Eldar Müəllimdən de yeni yeni mahnılarınızı yazıp yaratmağı arzu ediyorum size elbette ki. Ve sizinle sağolaşırıq hürmetli izleyicilerimiz ve radyo dinleyicilerimiz ve sonunda elbette ki qeyd etmek istedim ki müqəddəs Ramazan ayının başlanması münasibetli her birinize duaların kabul olduğu ve günahların bağışlandığı bir ayda Allah herkesin dualarını, ibadetini kabul etsin. Sağ olun, salamat kalın.